Hər zərif əlin öz hekayəsi var. Onlar bizə təkan verir. Gördükləri hər bir işdə məhəbbət var. Onlar möcüzələr yaradır. Sadə bir təbəssümləri belə həyata rəng qatır. Onlar bizim qayğımıza qalır. Bəs biz? İndi növbə bizimdir. Onların hər gününü birlikdə unudulmaz edək. Çünki onlar ən yaxşısına layiqdirlər. Qadınlar Bayramına özəl 8 Mart'a dək şərtlərimizi sizin üçün əl çatan etdik. İrşad Elektronik. Hər zaman sizlər üçün, hər zaman sevgiylə.